Dəvət etmək istəyirəm. Siz də burada olmuşkən bizim üçün çox dəyərli, əziz qan bağımız, can bağımız, həqiqətən də yarı parçamızın olduğu Güney Azərbaycan Cənubi Azərbaycanımız. Cənubi Azərbaycanımızdan olan dəyərli qardaşımız gələcək. İlk dəfə 7 canlıdadır. İnanın ki, hər dəfə istəmişəm bu proqramda olmaq. İlk dəfə gəlir. Bəli, 7 canlıda ilk dəfə olacaq. Amma mən həqiqətən də onun məhz çox sevdiyim duetlə olmasını istəyirdim. Zaurla Afşin Azəri duetini istəyirdim. Hazırsan. Buradan Cənubi Azərbaycanımıza, Cənubi Azərbaycanda yaşayan Azərbaycanlılarımıza qucaq dolu salam göndəririk. Bəli, Allah qorusun halınızı. Şəhriyarın ocağında necə məcnun eşkinə, necə məcnun eşkinə sadiq olub mən də ona. Eşk yani güney güzey, eşk yani canub şimal, eşk yani Azerbaycan, bütün Azerbaycan. Eşk olsun, salamlayırıq sənə də. Serin sulu bulaklardan, bulaklardan. Serin sulu bulaklardan, bulaklardan. Yaşıl yarpak sulaklardan, bulaklardan. Lale nergiz yanaklardan, şehriyarın diyarından. Size salam, size salam getirmişem. Şehriyarın diyarından, Heydar Baba dağından. Size salam, size salam getirmişem. Babəkimin qalasından, Şəhriyarın diyarından. Size salam, size salam getirmişem. Diyarından, Azerbaycan diyarından. Size salam, size salam getirmişem. Hey! Eşk olsun. Hə, ekspromt ancaq bu qədər ola bilərdi. Təşəkkür edirik. Buradan biz Təbrizimizə, Ərdəbilimizə, Urmiya, Xoya, Zəncana, hər kəsə buradan salamlarımızı göndəririk. Böyük sevgilərimizi göndəririk. Onların da müstəqil olmaq hüquqları var və bu hüquq onların əlindən heç kim ala bilməz. Eşk olsun Cənubi Azərbaycanımıza. Eşk olsun Azərbaycana və Zaur, Günay, mən əminəm ki, sizə də çox yazırlar. Çünki zaten görürəm canlı videolarınızda, Instagram hesablarınızda, TikTok hesablarınızda. Çox İrandan qardaşlarımız, bacılarımız bizə sevgilərini göndərirlər. Bəzən deyirlər ki, həqiqətən də biz çox istəyirik ki, gəl gedimiz olsun, buradakı nəğmələr, musiqilər, incə sənət aləm orada parlasın, oradan burada nümayəndələr olsun. O qədər xoş olar ki, niyə də olmasın? Qardaş ölkə Türkiyə kimi çox rahat ünsiyyət, rahat münasibətlər bərpa olsun. Zaten hər şey yerindədir, qaydasındadır. Amma bir də bu incə sənətə azadlıq hüququ, rahatlıq hüququ verilsin. Bu ən gözəlidir, çünki dünyanı doğrudan da sənət Sənətin gözəlliyi xilas edəcək, hər halda. Ona görə də hər birinə sevgilərimizi göndərək.